Yaz gəlib, ağaclar yarpaqlanır. Bu nə qədər gözəl olsa da sürücülər üçün bir o qədər də problemlər yaradır. Avtosfer az xəbər verir ki, bəzi yol nişanları yolun kənarında yerləşən ağacların arasında gizlənib sürücülərə çətin hallar yaşadır. Bəzi sürücülər nişanları görmədiyindən qaydaları pozur və cərimə olunduqda isə haqlı şəkildə narazılıq edirlər. Dövlət Ekoloji Ekspertiz Agentliyinin İdarə Heyətinin sədri Misalam Qəmbərov məsələ ilə bağlı saytımıza açıqlamasında bildirib ki, belə olduğu halda ağacların budanılması üçün agentlikdən icazə almağa ehtiyac yoxdur. Dövlət Yol Polisi bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyinə müraciət etməli və həmin qurum tərəfindən ağacların budanılması təmin olunmalıdır. Bununla bağlı bildirim ki, ağacların budanması üçün ekspertiz agentliyindən hər hansı bir icazə almağa lüzum yoxdur. Ağacların budanması ona sanitar xidmət növü kimidir. Mülkiyyətçi tərəfindən bu halda Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyi tərəfindən ağacların budanması təmin olunmalıdır. Fiziki görüntüyə mani olan, ümumiyyətlə budamı ilə bağlı digər, belə deyək, təhlükə yaradan, ağırlıq yaradan, ondan sonra deyək ki, sınma ehtimalı və digər, həm də ağacların zamanlaşdırılması üçün budama işləri aparılmalıdır. Qeyd etdiyim kimi, ağacların budanması üçün hər hansı icazə, rəy alınmasına ehtiyac yoxdur. Bakı Şəhəri Dövlət Yol Polisi İdarəsinin baş inspektoru, polis mayoru Araz Əskərli isə bildirib ki, sözü gedən mövzu ilə əlaqədar ərazidə xidmət aparan yol patrol xidmət əməkdaşları, yol nişanları, işıqfor obyektləri ilə bağlı hər hansı bir çatışmazlıq məlumatlarını toplayaraq mərkəzə bildirir və bu cür məsələlər də həllini tapmaq üçün aidiyyatı qurumlara göndərilir. Məlumat üçün qeyd edim ki, ərazidə xidmət aparan yol patrol xidmət əməkdaşları, yol nişanları, svetofor obyektləri ilə bağlı hər hansısa bir çatışmazlığı aidiyyatı üzrə məlumatları toplamaqla mərkəzə idarəyə ötürür və bu cür məsələlərdə öz həllini tapması üçün aidiyyatı qurumlara göndərilir. Yəni, yaşıllıq sənin yol nişanının svetofor obyektinin üzərini tutması və daha sonra onun budanması ilə bağlı lazım tədbirlərin görülməsi bu işləri həyata keçirən aidiyyatı qurumlara məlumat formasında göndərilir. Qeyd edək ki, belə hallarla qarşılaşan sürücülər yol patrol xidmət əməkdaşlarına və ya Avtosferazın qaynar xəttinə məlumat verə bilərlər. Nərmin Əkbər, Avtosferaz.